Hər kəsə salam, TV Show magazin kanalımıza xoş gəldiniz. İstirahət üçün Rusiyanın Moskva şəhərinə gedən Xatirə İslam oradan qayıdarkən qardaşı oğluna hədiyyələr gətirib. O hədiyyələri təqdim edərkən sosial şəbəkə hesabında video paylaşıb. Biz də sizlərə təqdim edirik. Siz də videomuzu bəyənməyi, gözəl şərhlərinizi yazmağı və kanalımıza dəstək olmağı unutmayın. Get götür. Ha, bibidə çox sağ ol. İçində nə var? Sınavım qoydum. Görsən? Ay, nə maraqlıdır. Kəmal. Bura bax bibi qubun. Bu nədir? Ya da bitmişdi budu. Nədir o? Am maraqlı. Bibi qubun, bax görsən nə olmuş. Ay. Bir də fəqətdir. Əziz dostlar. Hı? Bir də sakatlısın.